Hər kəs artıq bilir ki, mən həmişə demişəm ki, hamının qapısı döyüləcək. Artıq bunu mən 11 ildir deyirəm. Və bütün dünyanın bütün ölkələrində olduğum ölkələrin hamısında aksiyalar keçirmişəm. Əsasən də tək başıma. Haqsızlığa, ədalətsizliyə, diktatoralara qarşı dünyanın bütün ölkələrində olan diktatorların əksinə olaraq və hamını səsləmişəm həmrəyliyə, birlliyə, bu haqsızlığa və ədalətsizliyə qarşı vuruşmağa, yəni mübarizə aparmağa. Çoxları ciddiə almırdı və mən deyirdim ki, amının qapısı döyüləcək, onlar anlamırdılar. İndi görürəm ki, dünyanın çox ölkələrində insanlar küçələrə axışıb vaksinə qarşı e, mitinqlər keçirirlər. İndi ağlınız gəldi başınıza, amının qapısı döyüləcək.